Azərbaycan ordusunun əskəri həlak olub. Bu barədə Baş Prokurorluqda məlumat verilib. Bildirilib ki, iyulun 8-i saat 21 radələrində Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət qulluqçusu əskər Bayramov Hüseyn Ruslanoğlunun ona təhkim edilmiş avtomat silahdan açılmış atəş nəticəsində ölməsi faktı ilə bağlı Hərbi Prokurorluqda Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanmaqla hazırda istintaq aparılır.